Elhamdülillah ve salatu ve selamu ala seyyidina Muhammedin ve ala alihi ve sahbihi ve sellim ve ba'du. Aziz Müslüman bazı kardeşler, vaxtınız xeyr olsun. Biz indi Cenab-ı'dan olduk. Ve hâbela bir vaaz hazırlamışıq Cenab-ı'z için inşallah. Ki nâd bu vaaz vaxtımız beləşe getməsin. Vaxt yağın vaxtımız beləşe getməsin. Çok mühimdir istiqlal edəğin bu ayı, Ramazan ayı. Ve hâbela kabinetə gün oruc olmuşuq gelib tizarımızdan. O istiqlal edəğin vaxtımızı ibadetten. İmam Malik ki Ramazan ayı gəlirdi, öz cəhətləri tələbələrdən Qur'an dərsi verərdi, yani Qur'an oxuyardı. Ve həbələ salihlər ve sahabalar ki Ramazan ayı gəlirdi, cəmiyyətə oturardılar, Qur'an əllərindəydi, Qur'an oxuyardılar. Bu Qur'an oxuyardılar, ondan sonra yığılardılar, Allah'tan Allah'a yer varardılar. Ve həbələ bu Qur'an müstəmir əllərində, belə köşlər izərində Qur'an oxuyardılar, hətta Ramazan ayı bitərdi. Onun için olur biz bu Ramazanı ayı istiqlal edəğin, Qur'an oxumaqdan, zikr etməkdən, çünkü nə üçün hər bir həsənə, hər bir xeyr bu ayda ki edarı xeyr 700-də yazılır, fazlatır yazılır. Yani onun için Azim son bazı kardeşler olur biz vazgeçmeyelim o sıxerimizden ve ibadetimizden, zikrimizden, Kur'an okumağımızdan. Ondan sonra gəlik Peygamberimiz sallallahu aleyhi ve sellem buyurdu. İnsan ki ölende dört şey sorular bahsinden. Birinci, an umrihi fima afna. Sen bu umre ne ettin? Neye sarf ettin? Umru neye sarf ettin? Bas aclanmak ve hayatı aparmak başa hoşluktan, gülmaktan, aclanmaktan yok. Yani umriye fîmâ afnâh olur. Bir iyi, yani ibadet edesen, bir iyi zekri kavziyesen, kıyama cünsün. Ve an ilmihi fîmâ ktesebehu ve an ilmihi fîmâ teallemehu ve mimma allemehu. Yani bu ilmi ki o kibti ilmine ne etti? Neye sarf etti? Ders verdi, alamı ucrattı. Alama ders verdi. Ola ilmi, yağın bu ilmi neye sarf etti? Ondan sonra cealık. Ve an malihi min ayn ektesebehu ve fîmâ enfaqahum. Bu paranı neze aline geldi ve neye sarf etti? An umri fîmâ afnâh ve an ilmihi وعن علمه ماذا فعل به وعن مالي ممن اكتسبه فيما أنفقه بلار حمس سؤال ور إزارندا سؤال ور عزب صن بعض قدرشلار سؤال ور بلار إزارندا بزدن سورالر عمرنا يسرفتو وبعلمنتو وبريا هاردن طابتو نيسرفتو بلار حبس بزدن سؤال سورنر. Yani onun için, azim olsun bazı kardeşler. Allah subhanahu ta'ala Kur'an'da yemin içeri vakta. Vel asri innel insana lefî khusrin illellezîne âmenû ve amilus salihâti ve tevâsav bil haqqi ve tevâsav bil sabr. İmam Şafii bahsediri dedi, bazı bu surat ensaydı yeterliydi Müslümanlar için, yani kifayetiydi Müslümanlar için. Bas bu surat vel asri. O kadar mana içinde çok var ve ulemalar tefsir edibdiler. Ve burada illa adat hasrdı. Hasr edilir, vakit. Bazı dili Allah subhanahu ta'ala yemin içeri vakta. Ve bazı da dili Allah subhanahu ta'ala yemin içeri asrın vaktına. Hem alem hem hak kasaret tadı illa iman ehli Müslümanlar kazanç tadılar. Ne için? Namazların öz vaktinde kılırlar, oruz olurlar, haca gedirlər ve Kur'an okurlar ve diyağın ceza gündüz ibadet tadılar, Allah'ın zikrindadılar. Anan onun için burada Peygamberimiz sallallahu aleyhi ve sellem buyuruyor.
onu geldi, eğer geldi içindi namazını, içindi namazını, eğer içindi namazı cette kılmadı, meşgul oldu dünyadan, işten, o yemeğinde yaddan çıkarttı içindi namazını, yaddan çıkarttı. Dedi Peygamber sallallahu aleyhi ve sellem buyurdu: "Men lem yusalli al-asra au men zahaba salatuhu salatul asri faqad habita amaluhu." Yani ne olur, ne edipse amelden hayırdan sıfıra gelir, sıfır. Bir şeyse kalmaz. Bir şeyse kalmaz. Bas içinde namazını kaza etse, yani yaddan çıkartsa, yani etmese, bu hiçbir ameli kalmaz, sıfıra gelir, sıfır. Ana yani onun için insan haberi olsun, Allah subhanahu aleyhi ve sellem onun için yemin edip de vakta. Vakitlerimizi, bu Ramazan'da vakitimizi boşa aparmayak yatmaktan. Bilmiyorum beni herden cihatıp da aziz misin bazı arkadaşlar. Vallahi Ramazan'da yatmak ibadetti, böyle şey yoktu. Hem oruçlar, hem oruçlar Peygamber sallallahu aleyhi ve sellem ettiği kafir kan şahında Ramazan'daydı. Ramazan'da Ma'arekat Bedir, ondan sonra o bir gazveler, Peygamber zamanından sonra sahabe ve tabi'in gazve diyor, hamsi hepsi Ramazan ayında olupdu bu gazveler, vuruşlar. Vuruşta ne zaydı Peygamber zamanında? Kılınzlar ellerinde gecetsay vuruş sabahta akşama kadar, akşam aga bitsaydılar. Ba'ar cunvaydı iki cun, uz cun devam edipti. Bılaha vuruşuptular. Böyle bir kuvvetleri vardı, Allah kuvvet vermişti birilerine. Böyle bir takatları var idi. Çünkü adam da ister bu damarı kavzasın bu kılınzı. Yani indi bir tane, ihtiyacı bir tane kavzasa, bir yarım saat böyle alın sabalatsa bu alı yorunar, yani düşer, takatı kalmaz. Onlar böyle birilerine tedrib ederdiler uşaklıktan, vuruşa ve yakın kafir kanşağında vuruştular. Ka İslam nasrat olsun, İslamsı İslam uçacak olsun. Anam burada bazı yatırı sabahtan akşama kadar maalesef bunda bir lezzet alır oruzluktan. Oruzluk yorulmak, yorunasan. Oruzluk bize sabır ocağıdır. Sabır ocağıdır. Ondan sonra yarın akşamı da iftar etti. Teravih namazı çok mühimdir aziz olsun bazı arkadaşlar. Teravih namazı kalp hastalığı için çok çok iyiydi, doktorlar bahsediptiler. Bir doktor dirası etti. 30 denani catirdi, kalp hastalığı var. 15'i koydu camia, dedi siz namaz kılın, teravih kılın. 15'i de yanına koydu hastahanada, dedi siz hiçbir şey etmemiz, bas ziyatın, bas yemek yiyin. Ahir cun Ramazan'ın 30'unda kalktı bir fahs etti bunların kalplerini fahs etti. O şahısla ki hastahanada kalmışlar, hiçbir şey etmediler, hiç hareket etmediler, kalpleri zayıftır olmuş idi. O bilsiler ki oruç olmuş idiler ve akşamı teravih namazı kılmış idiler, kalpleri dönmüş idi. Nece bir tane ömrü 15 illikti, bir uşak, bir zahil, yani zahil 15 illikti. Ebel o dönmüş idi, zahil olmuş idi kalpleri. Anan teravih namazı çok mühimdi. Onun için Peygamber sallallahu aleyhi ve sellem buyurdu: "Men kâme Ramazan imanen ve ihtisaben, gufira lehu ma tekaddeme min zenbihi." Yani desin ya Rabbi, ben oruç olam senin için. Neytu siyama lillahi imanen ve ihtisaben. Yani hamı cevilden. Hamı imanen ve ihtisaben. Neytu siyama imanen ve ihtisaben. Anan ondan sonra diyağın ki bu niyeti cihatırdı, oruç oldu. Ve habela ondan sonra ibadet etti. Yatmaktan o yüzden meşgul etmedi. Çünkü vakit Allah subhanahu ta'ala çok yemedi istiyor Kur'an'da vakti izana. والشمس وضحاها والفجر والنصر والليل إذا يغشى والضحى بلار حمس يمد إتماع أخت الله سبحانه وتعالى قرآن دا وقتا إنسان olmaz وقتني بلش أبارسن وهبل أن شيء مهم ده حياتنا ده أني جاتسن أوجا وقت بلش جت ماسن تكو وقت عايز مسون بعض رصيد نيز إنسان موبايلا دياغن رصيد قير واحدة قير برصيد bu vakit kıyamet günü çalını çalır. Kabirde çalını çalır, kıyamet günü çalını çalır. Ki rasidi olsun, rasidi bir rasidi olsa Allah kanşağında Allah yerini cennet etsin. Bu neyden olur? Malalara kulak asmak ve Kur'an okumak, tefsirin, Kur'an anlamak ve hadis, peygamber hadislerini bilmek ve çok malalar ki o malalar ki vasat, yani vasattılar, mu'tedildiler,
alim xəbərlərini eşidir ki, umurlu dilə bir məzmə var, çıxır televizyonda, şeydə, xasən ərəbcədə dil olar, ərəbcədə dillər, bunlara qulaq asasan. Və xasən o birisi o bir dildən vaiz ilə bunlara qulaq as, istifadə elə. İstifadə elə. Çünki doğrusu, yəni, burcun bədə edəməz bir dənə desə, mən dinlə heç bir şey bilmirəm. Əgər desə, dinlə heç bir şey bilmirəm, bu mobil nə üçündür, bu internet nə üçündür, bu diyağın o bir şeylər Facebook-dır, Instagram-lar nə üçündür, hamısı malalar, vaizləri var mənim içində, eşidin, istifadə eləyiniz və inşallah istifadə edəsiniz. Vəli əzim üçün bazı qardaşlar, Allah subhanətə alə buyurur, və əqimu salatə, və ətü zəkatə, və rəqəu mə'ar rəkəin. Namazın vaxtı qoyunubdur. Səbbəh namazın gün orta içində, məğrib işə. Oruc ayı görkir, hə zaman oruc olaq, qoyunubdur. Həc mövsümü var. Həmsi öz vaxtında. Yani onun üçün vaxt, musulman üçün çox mühimdir vaxtını beləşə gertməsin. Bəzi aləmlə oturma, əziz üçün bazı qardaşı çox sələşər. Çox sələşər, biləyə məşğul edər. Qafil olasan. Qafil olasan. Yəni, sahabalar, əziz üçün bazı qardaşı, sahabalar, ki, Peyğəmbər yanından çıxsaydılar sahabalar, nə dərdilər? Hər birisi bir yansı gedərdi. Bir yerdə yermaz idilər. Nə üçün? Yer yardı, hər kəsə yalqız dedi, Qur'an oxuyum. Hətta yetişərim yava, bu məsafə yolu Qur'an oxuyum mən özüm üçün. Qur'an oxuyum. Qur'an oxuyum özüm üçün. Anan onun üçün çox-çox mühimdir, çox-çox mühimdir insan vaxtından, öz vaxtından xəbəri olsun, vaxtını bələşə aparmasın, getirtməsin bələşə. Xasən Ramazanda çox mühimdir Qur'an xətm etmək. Yəni, əgər bir xətm etsə, əzim üçün bazı qardaşlar, yaxın 6 milyon bilməm nə qədər kəsir, sənə üçün xeyr yazınlar. Allah-u Teala. Və belə də etməyəqən, bəs Ramazanda Qur'an oxuyaqən, belə edəqən, o bir vaxtlar da biz Qur'an oxuyaqən, davam edəqən Qur'anımız izərinə, inşaallahu Teala. Ənən, əzim üçün bazı qardaşlar, çox-çox mühimdir bu ayda vaxtımızdan xəbərimiz olsun və salavat vurmaq çox mühimdir salavat. Salavat vurmaq və salavat demək çox-çox mühimdir, inşaallahu Teala. Ondan sonra zikr etmək, zikr La ilahə illallah, Hamı Ceyvüldən Şeyh Abdülqadir Geylani buyurur, bəhs edir, onu tamam Hamı Ceyvüldən desə La ilahə illallah, Hamı Ceyvüldən desə La ilahə illallah, o şeytan, əgər şeytan bahsedən vaysa o şeytan yanar, ataş tutar bahsini. Onun için La havla ve la kuvvete illa billah, bu ay içində çox desəviz, Kənzun min kunuzil cennə, bir altındır cennet altınlarının. Yəndə səv, subhanallahi və bihamdihi, subhanallah el-azim. Yəndə hər o bir naqsı zikr olsa, bilav üçün bir ağac açınır cennətdə, inşaallahu tealə. Ağacaq açınır cennətdə. Və bu zikr, la havlə və la quvvətə illə billahil aliyyil azim, çox mühimdir. Onun nə qamı var isə qamı gedər. Və la ilahə illallah vəxdə və la şərikə ləh, çox mühimdir bu ayda edəqən ki, vaxtımız bələşə getməsin. Özümüz zikr də məşğul Qur'an-dan və təravihdən və namazdan özümüzə məşğul edəqən. Burada la ilahə illallah vəxdə və la şərikə ləh, mən qalə kənə fi hirzilləh. Kənə fi hirzilləh, Allah'ın həfzində, inşaallahu tealə. Ənən, əzim üçün bazı qardaşlar, çox-çox mühimdir. Vaxtımızı bu ayda gedərtməyəqin bələşə, çünki burada bu ayda, bu ay fırsatı gedsə gəlməz daxı, əmrimizdən gedər. Sahabalar ki, Ramazan ayı bitirərdilər, 6 ay dua edərdə Allah billərinə qəbul etsin və 6 ayda intizar edər ki, Ramazan gəlsin dua edərdilər. Hər zaman billər Allah billərinə Ramazan ayını qəbul edibsə, əgər gəl Ramazandan sonra hər salih qaldılar, iyi qaldılar, günahdan uzaq oldular, bilsələr,
Ramazan ayı billahdan kabul olup da ki ulemeler bahsediler. Aziz Müslüman bazı kardeşler, inde cahallık dua edarık, diyarık Allahümme leke sumtu ve bike amantu ve ala rızkike aftartu ve li savmin gadin neveytu ibtelletel uruku ve thabetel ecru inşaallahu teala. Ya Rabbi, senin için oruç olduk ve senin rızkı izarını iftar ettik ve iman getirdik ve tevekkül ettik sana, iman getirdik sana, tevekkül ettik sana ve yorumlarımız beleşe cetmadı inşaallahu teala. Allahümme inna nes'aluka minen ni'meti tamamaha ve minel ismeti devamaha ve minel rahmeti şumuluha ve minel afiyeti husuluha ve minel ayşi ergadah ومن العمر أسعده ومن الإنعام أنعمه ومن اللطف أقربه اللهم كن لنا ولا تكن علينا وحقق بالزيادة آجالنا وأقرم بالعافية غدونا وآصالنا واصلب سجال عفوك على ذنوبنا ومن بالإصلاح على قلوبنا اللهم قنا واكفنا شر الأشرار اللهم اعتق رقابنا ورقاب آبائنا وأمهاتنا وزوجاتنا وأولادنا وأقرباءنا يا رب العالمين وأقربائنا من النار يا رب العالمين. اللهم نرجو رحمتك فلا تكلنا إلى غيرك يا رب العالمين. وصلى الله على نبينا محمد وعلى آله وصحبه وسلم. يا ربي سن أوزو رزق ويرسن عبدوا أوز نعمات ويرسن عبدوا يا ربي رزق مزف فسحلا Ya Rabbi, o borç izarımızda var. Ya Rabbi, bilamışsın sehliyle borçaklarımızı verağın. Ya Rabbel Alemin, herkese kim müşkilası var ise Ya Rabbi, müşkilasını istinden kavzıyasan. Ya Rabbel Alemin, o kızlardılar ki yevde kalıptılar, var mıydılar? Ya Rabbi, kısmetleri kalksın. Ve oğlanlar indiye kadar kısmeti olmuyor. Arvacı atırsa Ya Rabbi, cevlerin imşak ile ki arvacı atırsa inşaallahu teala. Ya Rabbi, onu kalp hastalığı var, şifası verirsen. Ya Rabbi, onu uzun hastalıkları var, şifası verirsen. Ya Rabbi alemin. Ya Rabbi, hidayet verirsen zahırlarımıza. Ya Rabbi, hidayet verirsen kızlarımıza. Ya Rabbi, hidayet verirsen ümmeti Muhammed sallallahu aleyhi ve sellem. Ya Rabbi, bizi Müslümanlara hidayet verirsen. Müstemur olağın düz yol izarına Ya Rabbi alemin. Vazgeçmeyeğin, bırakmayeğin Ya Rabbi alemin. Ya Rabbi, şifa ver hastalarımıza, o hastalar hastahanada düşüptüler. Ya Rabbel Alemin, o şahıs ki bekesti, kimsesi yoktu. Ya Rabbi, sen özü yardımcısı ol basına Ya Rabbel Alemin. Ya Rabbel Alemin, bizi memleketimizi hıfzıyla ahir zaman fitnesinden. Ve sallallahu ala nebina Muhammedin ve ala alihi ve sahbihi ve sellem.